Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Kəlbəcər rayonunun Alagüllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çoğunun səbəbindən başlı itinat Fuad Baxırov şəhid olub. Şəhidin son video görüntüləri yayılıb. Belə ki, o videonu oğlu üçün çəkərək onun üçün darıxmamasını, bir müddət sonra onun yanına gələcəyini deyib. Yeməyini ye, ağlama, ananı da incitmə. Ata gələcək inşallah deyərək zabit oğluna müraciət edib. Həmin videonu təqdim edirik ki, Allah rəhmət eləsin. Amin, amin, yerin cənnət olsun.